Qəbələ polisi avtomobil oğurlamaqda şübhəli bilinən şəxsi saxlayıb. Belə ki, Qəbələ rayon Pirəli kənd sakini Rəhimov Elşan Adiloğlu polis şöbəsinə şikayət ərizəsi ilə müraciət edərək ona məxsus 49BD990 dövlət nömrəli nişanlı yük sərnişin modelli avtomobilin oğurlandığını və ona təqribən 6500 manat dəyərində ziyan dəydiyini bildirib. Şikayət ərizəsinə əsasən dərhal cinayət işi açılıb. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində avtomobilin əvvəllər məhkum olmuş Samux rayon Qarabağlı kənd sakini Məmmədov Məhəmməd Şirinoğlu tərəfindən oğurlandığı məlum olub. Şübhəli şəxs avtomobillə birlikdə saxlanılaraq istintaqa təhvil verilib. Araşdırma aparılır. Dindirilmə zamanı o, törətdiyi cinayət əməlini etiraf etmiş, Elşan Rəhimov məxsus o avtomobili oğurladığını və həmin avtomobili yaşadığı Samux rayon Qarabağlı kəndinə apardığını bildirmişdir. Həmin avtomobilə baxış keçirilər tərəfimizdən götürülmüş və istintaq tədbirləri davam etdirilir. Eyni zamanda Məmmədov Məhəmmədin başqa cinayətlər törədib-törədilməsini müəyyən etmək üçün istintaq tədbirləri davam etdirilir.